Mən 20 ildir nə işlə məşğulam, sən bilmirsən sən, sən də mənə nəsə deməyəsən. Ümumiyyətlə məni tanımağa belə mənə maraqlı deyil. Azər məni tanıyır yoxsa yox. 2. Durub deyirsən ki, 4 təkər, mən yenə deyim, 4 təkərin kəlməsini sən ağzından çıxartmasan, mən bu verilişdə iştirak edəməzdim. 3. O verilişdən mən özüm çıxdım. Niyə görə? Bəzi səbəblər oldu və orada da sözümü dedim. O veriliş 500 nəfər, 300 nəfərdən qalxmırdı. Mən bir dənə orada olanda 3000-i keçmişdi. 4. Xal istəmədən çıxmışam, öz dostum idi, Elşənə vermişəm səsi. 5. Gəlib deyirsən ki, səninlə çıxıb burdan sonra söhbət eləyəcək. İstəyirsən bu dəqiqə mikrofon qoyun. İstəyirsən nə vaxt sən gedir. 6. Mən canlı yayında sənin haqqında pis deməmişəm, qayıtlarım var. Demişəm, səhifəmdə də paylaşmışam, Azər bu işin professionalıdır. Onu qoy qurağaya, o təbii. Amma mən demişəm ki, Azər 4 təkərimi verməyib. Amma sən demirsən ki, məni çağırsa mən gəlmərəm. Bəli, çünki 4 təkərimi verməyən adama sabah məxşumumu verəcəyini. Mən indi də verməmişəm təkərimi. Mən sənə inan. Necə verir? Sənin kəlmən nədir bəs? Sən kişi deyirsən, kəlmə ağızdan çıxır. Qulaq as. Ağzım, mən bu gün sənə deyirəm ki, qardaş, çıx söylə, sənə falan şey gözləyir. Orada sənə verməsinlər. Mənə necə baxarsan? Qulaq as. Ləmandan keçdim mənə. Bu bir. Yox, sənə keçməmişəm. Cavab deyirəm. Ləmana paralel qurub. Qardaş, kişinin sözü ağızdan. Ləmana paralel qrup, Ləmana paralel qrup maşın F30 vermişdi. Mən verməli idim onu. Cəmaat yayılmışdı ki, məlumat kommentlərdə Azər maşını verməyib. Bu bir. İkinci, CMK saat deyidilər verəcəklər. Saat verməyib mi? Mən verməliyəm, qaqaş. Bu iki. Üçüncüsü də sənə gəldin, yaxınlaşdın ki, mənə təkər versələr, təkər aus verər. Bizim sponsorumuz var idi. Dedim, qardaş, yaxşı reklam elə verərlər yaqın ki. Bir dəqiqə üzr istəyirəm. Sən dedin Gülümüz ki... gəldi. Vüqar Nadirova gəldi. Alqubaysidən iPhone 14 telefonu gəlməliydi. Gəldi Vüqar sənə telefon. Yox. Vüqar telefon gəldi mikrofona. Gəldi telefon sənə iPhone 14. Yox. Yox, qulaq asmırsan axı. Deyirəm sənə mənə verdiyin kartları, dedilər vaxtı keçib. Sağ olsun. Mən onun atası uşaqları verdiyimə görə onu qaytar. Hamısını aldım. Bəli, bu bir. İkincisi. Bəli, SMK-ya, Ləmana nəsə verməyiblərsə, o sənin problemin deyil. Həbii, amma sən özün mənə söz vermişdin ki, sən reklam edən, mən sənə iminno təkəri verəcəm. Bu iki. Üçüncüsü. Qardaş, nə sual versən, onda cavabını verimsən. İcazə versən, biz də danışaq. Buyur, siz danışın. Qardaş, vaxt gedir, bunların heç hədiyyatı var. İmkan verirsən, ki, biz danışaq. Aparıcı mən deyiləm, qardaşım. Dörd tənə təkəri verəcəklər. Azər, xahiş eləm, bunun təkərini verir. Məsələni bağlayaq. Bugün xahiş eləm. Yarışdan təkərini. Xahiş eləm, bugün xahiş eləm, təkərini sağ ol. Bir dənə təşəkkürümüzü bildirək. Bugün mən təkərini. Xarabanın yəsi var da, Azər. Sofiq xanıma da gül gəldi. Vüqar bəy, buyur, davam elə. Xaraban yəsinə təşəkkürümüzü bildiririk burada minnətdarıq hədiyəyə görə. 085 təşəkkür edirəm. Sevil Selena, Hüseyin dostumuza təşəkkürümüzü bildiririk. Sağ olsun, o da dəstək olur mənə. Evim Əmlak, Hüseyin ikinci yarışdan mənə bir yer dedi. Sağ olsun, minnətdarım. Evim Əmlak buradadır. Sağ olsun, təşəkkür edirəm. Minnətdaram. Hacan. Mən buradan həmişə mənə dəstək olan Dark Web qrup var. Ondan Vüqar Nadirova səs istəyirəm. Xahiş edirəm Dark Web, səndən səs gözləyirəm Vüqara. Bir də ki, xahiş edirəm, elə eləyin ki, Vüqar arxaya qalmasın. Maksimum dərəcədə Vüqara səs lazımdır, səs göndərin. Bizim əməkdaşımız indi çıxdı çölə, Sevin, çox sağ ol. İndi qayıdır, bir də sözü kəsim. Əməkdaşımızı kamerada gördünüz. Xüsusi hədiyə gəlir. Kimə gəlir bilmirəm. Amma Sofi xanıma da hədiyə gəldi, Nicat adına. Nicat, çox sağ ol, təşəkkür edirəm. Nicat da deyəsən Sofi xanımın dostudur. Necə Ləman? Özbə gələmirsən? Göstər onu. Nə olub? Bir dənə get Sevincə, onu da gör, nə olub? Üzvə suvur gəl. Gördünüz, bunu istəyirdiniz qızın başına oynatsanız. Xaqo, rahatladın, Telma rahatladın. Dicəldiniz, qaqaş. Azər, qardaşım, sən deyirsən ki, orada... Ay Azər, sən deyirsən ki, qızın başına gördünüz, nə hadisə gətirdiniz? Birinci qız nə deyib cavabını vermişik, necə lazımdır artıqlaması ilə. İkinci gündə onun başına çöldə bayırda bir hadisə gəlsə, onu taksikarı bizi bir.
O çölde değil, burada sen stüdyoda. Sen su apasta adamsın. Stüdyoda, stüdyoda. Perde ama ben senin adımı çekmemişim, hala bana karşı. Yo, sen bayağı dedin ha ki. Kagocan, Telman, bir de Ferit Gaya, üçümüz. Ferit, üçümüz bir değilsin. Yok, tabii ki. Telman o gruptadır, ben burada Kagocan, biz aynı. Ay ne grup, grup var. O grupun içinde grup var. Paylaş, parçalanıp var oğlan. Komanda var orada. Ne ola ki tel ha, böyle bala özüm bile. Olan grubu buz devir nokşu. Buna herhalde Ferbiz Bey, teşekkürler. Laman'a bir de alkışlayak Ferbiz Bey de. Ateşoğlu'dan da bir TikTok geldi. Reşad Emin kardeşlerine sifariş idi. 055-374-7454. Ben indi Vigar, yerimi bil. İndi bak, indi Allah rızası için danış. Danış kardeşim. Harabanın yiyesine danış. Kimese danış. Derdi kimese değil. Mikrofon verin ona. Yəqin bu, yani harabanın yiyesi var. Hələ vaxta var, tələsməyə inşallah hər şey yaxşı olacaq. Xanıma dedin ki, gül gəldi, Azər. Ay Azər. Azər. Xanıma gül gəldi, mənə də top gələcək yəqin. Vüqar, Vüqar, həsrət kimi idi? Sizin dəstəksiniz xanım. Sofiya xanım. Həsrət? Sizə TikTok atan kimi idi? Hüseyin idi, həsrət. Sizin dəstəksinizdi. Bəs deyirdiniz bizə dəstək gəlməyəcək. Yani Sofi Hanım da, yo, doğrudan da Sofi Hanım da dedi ki, mən getmək istəyirəm, yani açığı demişdi nə? Yani dedi getmək istəyirəm, özü də mənə demişdi. Bəs necə getmək istəyir ki, dəstək gəlir? Vüqar, sən bilmirsən ki, səni hamı burada oyun oynayır. Qaqaş, bu reality show deyil, sən hələ, yəni bu qolla, nədir o, dirsəklə qol vurmaq deyil, başa düşürüm. Qarabağın əfsanəsən sən. Amma bu o demək deyil, başıva dönüm sənin. Keçən oyunda sən var idin, təcrübən var idi, başıva dönüm. Ləman ağlama.
Düzdür, özüm axıra qalmaq istədim, qəfəsdə olmaq üçün.